розпорядження суду далі про те, що не доставлено ні з приводу того, що не надано дозвіл суду першої інстанції на їх доставку. У нас є матеріал. Ukraynada ermənilər tərəfindən şərləndikdən sonra həbs edilən vətən müharibəsi qazisi Qasımlı Misirin növbəti məhkəmə prosesi keçirilib. Proses cəmi 10 dəqiqə davam edib və təxirə salınıb. Misir Qasımlının bacısı kanalımıza müsahibə verib. O, ölkə rəhbərliyindən qardaşının işində yardım göstərmələrini xahiş edib. Qasımlının bacısı Azərbaycanın Ukraynadakı səfirliyinin demək olar ki, heç bir iş görmədiyini bildirib. Sonda isə qardaşı Qasımlı Misirin bütün haqsızlıqlara və hüquqlarının pozulmasına etiraz olaraq həbsxanada aclıq aksiyasına başladığını qeyd edib. Bugün qardaşım Qasım Misirinin məhkəməsi olmalı idi. Yenə də olmadı, haqsızlıq elədilər. Mən qardaşım bugün dünən axşamdan acıq eləyibdi. Bu Ukrayna qanunlarının haqsızlığına. Ona görə ki, indi də onu gətirməyiblər, özləri spesiyalı bilə-bilə onu bura gətirməyiblər. Mən buradan prezidentimizə müraciət edirəm ki, mənim qardaşım Qasım Misirə kömək eləsin. Onları bunların əlindən qutarsın. Ona görə ki, mənim qardaşım düzgündür, haqqın yolundadır, onun haqqını tapdalayırlar. Ukrayna qanunları, yəni ona görə deyil də, onun haqq qanunlarını real nə ayaq altına salırlar. Heç biri onun qanunlarını heç kəs qoruya bilmir. Bir də aydınlıq gətirmək istəyərdim ki, internetdə yazılıbdır ki, dövlət tərəfindən mənim qardaşıma hüquqi yardım göstərilir. Şaiq Mirzayev adında kimsə yəni mənim qardaşıma yardım edir. Bu məlumatlar çox yalandır. Heç kəs mənim qardaşıma heç bir Azərbaycan tərəfindən heç bir yardım olunmur. Bunu aydınlıq gətirmək istəyərdim ki, və istəyərdim ki, prezidentimiz bu işə bir baxılsın ki, yəni vallahi gündə internetdə 100 şey çıxır. Fövqəladanın halı, yəmrim, şortiklər, onu hamısını reklam eləyirlər, hamısını gündəmə gətirirlər. Mənim qardaşımın, Qarabağ qazisinin, vətən müharibə, 44 günlük məhdəb müharibəsinin iştirakçısının işinə belə naliq yanaşırlar. Heç kəs heç bir yardım eləmir, ancaq mənim anama dövlətimiz kömək eləyir, xalqımız kömək eləyir, dövlət tərəfdən heç bir yardım olunmur. Mənim anam Azərbaycanda da lazımi qurumların hamısına gedibdir. Biz də burada, mənim anam burada olanda 2-3 dəfə getmişik posolistliyə, qapısına getmişik. Bizi heç qapıda 10-15 dənə axıran durur, biri qapıdan içəri buraxmayıbdır ki, biz bu işə baxmırıq. İndi də ki, burada Elmira Axundovanın nümayəndəsi var, Sabir müəllim. O Sabir müəllim də valla çox naliq, elə bil ki, yəni ki, mənim qardaşım bir milçəkdən də bəlkə heç dəyər yoxdur da, onun kimi rəftar eləyirlər. İşinə baxmır, heç bir yalandan deyir ki, nota yazırıq, neyin eləyirik, hər bir sözü yalandır, heç bir sözündə doğruluq yoxdur. Mən buradan abreşat eləmək istəyərdim ki, mənim qardaşımın işinə, Azərbaycanın Xarici İşlər Nazirliyindən, cənab prezidentimizdən bir yardım gəlsin ki, mənim qardaşıma kömək eləsinlər. Bunun acıq, dünəndən acıq elan eləyibdir. Onu heç dəcı noldur da, yəni heç bir fikir vermirlər. Əgər mənim qardaşıma bir şey olsa, mən buradan bütün elə posolistvasıdır, Elmira Axundovadır, elə Azərbaycandan Xarici İşlər Nazirliyidir, hamı bunun üstünə hamının günahı olacaqdır. Mən buradan istəyərdim ki, lazımi qurumlar bu işə baxsınlar və nalayıb yanaşmasınlar ki, mənim qardaşıma kömək eləsinlər. Ən azından 44 gün sizi, bizi, bütün xalqımızı qoruyubdur. Buna bir şey eləsinlər ki, mənim qardaşıma kömək eləsinlər. Çox sağ olun sizə.